Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Rusiyaya karşı sanksiyalar tətbiq edən ölkələrin siyasi hazırlanır. Bu barədə Rusiya Prezidenti Vladimir Putin fərman imzalayıb. Rusiya hökuməti 2 gün müddətində Rusiyaya və Rusiyanın hüquqi və fiziki şəxslərinə qarşı qeyri-dost hərəkətlər edən xarici dövlətlərin siyasını müəyyən etsin fərmanda qeyd olunub.